məmur kimi Sahil Babayev dəfələrlə bizə dedi ki, siz bizdə olmayan sənədi istəyirsiniz. O bizə cavab verə bilmir. Bu sözün özü o deməkdir ki, bu sənədlər saxtadır. Bizə saxta sənəd verirlər ki, siz almışsınız. Biz ondan tələb eləyəndə deyirsiniz, bizdə olmayan sənədi istəyirsiniz. Sənəd yoxdursa, sənədiniz yoxdursa, olmayan sənədi bizdən tələb eləyirsiniz. Biz sizdən tələb. Demək biz almamışıq bu sənədi deyirsiniz yoxdursa. Bu buna elə açıq deməkdir ki, bizim sənədimiz yoxdur ki, göstərək ki, siz almışsınız. Biz 15 telegramma vurmuşuq şəhid ailələrin qəbul eləməkdən ötürü. 7 dövlətin əsas idarə eləyənlərinə məktub yazmışıq, dövlət başçılarına məktub yazmışıq, 20 deputata məktub ərizə yazmışıq. Heç biri hələ bizə heç nə deməyibdir. Biz çox pis vəziyyətdəyik. Söhbət 11 mindən getmir. Biz 11 minə görə bura çıxmamışıq. Şəhidlərə əzmək olmaz. Bizim şəhidimiz 11 minlikdir. Biz ona qiymət qoya bilmirik. Milyardlardır, milyonlardır. Bizim şəhidimizin qiyməti yoxdur. Ancaq söhbət ondan gedir ki, bizə niyə almayan şeyə deyirsinlər ki, sən onu almışsan. Eybi yoxdur. Bunlar 11 mini çox görürlər. Nazirlər balaların göndərsin, şəhid olsun. Biz şəhid əlləri 11 mini yığıb verərik. Görərik 11 mini onun yarasına dəlalət eləyəcək, yoxsa eləməyəcək. Söhbət 11 mindən getmir. Şəhidləri incitməkdən gedir. Şəhidləri təhqir eləməkdən gedir. Hal-hazırda hamımız bilirik ki, biz almamışıq. Sənədlər də çıxada bilmirlər ki, biz almışıq. Saxta-saxta sənədlər bizə lazımdır. Almamışıq, almalıyıq. Alana qədər də mübarizəmizi davam elətdirəcəyik. Biz prezidentimizə üst tuturuq, Mehriban xanıma üst tuturuq. Bizə cavab versinlər. Bizdən ki, biz onlardan kömək istəyirik. Başqa heç kəsdən kömək istəmirik. Çünki nazirlərin də qəbulunda olmuşuq, heç biri cavab verə bilmir. Bizim ancaq, bizim dərdimizə dərman eləyən ancaq prezidentimizdir, Mehriban xanımdır. Biz sizə üst tutmuşuq. Biz sizdən cavab gözləyirik, Mehriban xanım, İlham Əliyev, hörmətli prezidentimiz. Həmişə sizə dayaq olmuşuq. Biz istəyirik ki, siz də bizə dayaq olasınız. Başda kimi bizə dayaq durasınız. Adınız, soyadınız? Qocayev Məhəbbət Məmmədəli qızı. Bu tərəfi təşkil. Şəhidlərin haqqı yeyilməz! Şəhidlərin haqqı yeyilməz! Şəhidlərin haqqı yeyilməz! Şəhidlərin haqqı yeyilməz. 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 Şəhidlər bölünməz. Nədir bu? Bu bilinç diyabırçılıq olar. Şəhidlərin anaları, ailələri, bacıları ayaqlara toz olub, ağızlara söz olub. Bəli. Şəhidləri də sayan yoxdur. Hədə burada qışqırır. Görün, bir aydan çoxdur gəlib gedir. Kimdir bizim sözünü? Heç, heç. O məmur yalan vətlərində çəki üçün salıb aşaq. O vaxt çək hamıya verilibdir, 2 manatlıq çək. O da qarını əlimizdə vermiş, uşaqlarımız oynadı. Valla bizdə heç çək yoxdur. Özəlləşmə payı. Özəlləşmə payı. Yox, imam almışam, ham alıb. Ham alıb. Gəl verir, gəl verir. Kapısıya göndər, göndər. Bu işə nə baxdın? Gəldi bu Sahil Babayı dünyada. Sahil Babayı üç ayda nazırdır. Sahil Babayı üç ayda nazırdır. Sahil Babayı dedi ki, bu işdən Allah işini. Nəyə görə gəldi Əmək Məhəllinin sosial müdafiə? Ona görə axşam İdris Mavin danışdı. O Himalay dondan qabaq İdris danışdı. Axşam da Himalay danışdı. Hər tökə tökə, həcalət təri tökə tökə. Yenə də yalan vətlər verdi bu gecə də əsəbdən yatmadı. Onlar yalan danışanda biz əsəb keçirik. Biz xəsus adamlar. Ona görə bu gün getmişdik biz nazirə. Bəs prezident aparatının qabağına niyə gəldiniz? Prezident aparatına da gəldi, ondan sonra ki, bizim keçən dəfə ora biz ərzələr vermişik və gəlmişik ki, Əzə xanımla Hikmət müəllim qəbul elədi, dedi, sizə zəng eləyəcək. Yenə də sizə zəng olunmadı. Ona görə gəlmişik ki, bizə cavab versin. Ona görə bu məsələnin axırı olacaq bu şəhid ailələrinə, baxın, fikirlərdən yoxuşaq. Şəhid ailəsinin xayiş olunur. Tələbimiz budur. Biz heç kimin kimi nə pul istəmirik, dirənci deyil. Bizim üçün ərlərimizin, oğullarımızın suğarda pulu, qan pulu verilsin. Malalarını, pulu
biz tələbimizi qoyuruq. Azərbaycanın pulu yoxdur, sərvəti yoxdur, çoxdur. Sərvəti çoxdur Azərbaycanın. Heç biz bilmirdik sığorta nədir. Allaha and olsun. Mən deyə də bilməmişəm ki, şəhidin sığortası pulu olmaz. Miçe, bura gələnlərdən. Onlar 97-ci ildən sonra alanlardır. Təzə. Sizin aranızdan kim salıb bura aksiyalar gələnlər? Xeyr, heç kəs alınmayıb. Yox, bunlara gəlmiş bura da. Heç kəs alınmayıb. Əgər alın olsaydı burada nə gəlir? Hələ bir yaxın qoyurlar ki, Allahdan da sakin olsun. Burada nə gəlir? Onda özü sərəncam yox idi axı. 141 nəfərdən heç birini tanımırsınız siz alanlardan? Xeyr, tanımırsınız. Nazirini dinlədik, ay cəmat. Bax, nazir təzə gəlir 3 ayda. Nazirin heç bu işdən elə biləm anlayışı da yox. Mən belə başa düşdüm.